dostlar, kanalıma hoş geldiniz. Bugünler ben sizlerle çok şirin bir pişi şekli çekeceğim. Pişi şeklini çekme için az dostlar. Evvelce bir yumurta seçirik. Yeni markerimle tezden başlayak gelin. Dostlar, geçen videoda dovşan çektiğimizdə bu gem, yani kağız markerlərinin lövhədən necə çıxarıldığını sizə göstərmişdim. Əgər yadınızdadırsa, həmin videoda buradan tapa bilərsiniz. Yəni dostlar, orada necə çıxarıldığını göstərmişdim ağ lövhədən həmin markerlərin. Bu da bu videoda göstərmədim. Bu arada qeyd etmək istəyirəm ki, keçən videoda bu gözləri falan necə çəkdiyimi tamamilə, yəni yaxşı göstərmişdim. Çox böyük oldu qulaqlar. İndi sülçü qulağına oxşar. Yaxşı çıqqılı çəkək. Burun çəhrayı rənglə eləyəcəyik. Belə. İndi isə buradan belə iki dənə xət çəkirik. Və bunların ucunu belə qıvırırıq. Və burada gətirib birləşdiririk. Bunu da etdi. Sonra isə buradan iki dənə ayaq çəkirik. Yəni ki, pişiyimiz oturub. Sonra buradan çıxan bir quyruq çəkirik. Və pişiyimizi tamamlayırıq. Çox qəşəng qalındı. İstəyənlər, yəni mən sizə göstərmək üçün elədim. Mənim kimi istəyənlər bu qulaqları silə bilər. Və içini adi çəhrayla rəngləyə bilər. İndi isə boyamağa keçirik. Əvvəlcə, öz-özünə gəldi çəhrayı boya mənim yanıma. Əziz dostlar, indi şey eləyirik. Burada burnunu rəngləyirik və burada ortadan iki dənə burun nöqtəsi qoyuruq. Təbii ki, kameradan görsəmir, amma heylə bir nöqtə qoymuşam. İndi isə buradan qulaqların içini eləyirik. Sonra artıq çəhrayı rənglərin işimiz qurtarır. Çəhrayı rəngi yığışdırırıq. İndi isə 44 nömrəli sarı narıncı arası bir qələmimiz var. Daha doğrusu flamasterimiz var. Həmin flamaster ilə pişiyimizin bütün bədənini rəngləyərik. Mən bunu rəngləyib gələm. Dostlar, rənglədik. Əgər fikir verirsinizsə, lövhədə rənglədiyimizə görə arada belə şeylər oldu. Onlar da tükəyə oxşadı. İndi narıncı rəngimizi götürürük və pişiyinin quyruğunun ucunu və bir neçə yerdən bəzək qoyuruq pişiyimizə. Baxın belə. Çox qəşəng oldu. Və şirin pişiyimin son halı. Əziz dostlar, videonun sonuna gəldi. Kanalıma abunə olub like atmağı unutmayın. Bye bye. Əziz dostlar, kanalıma abunə olun, like atın. Bye bye.